Gəncədə 17 yaşlı yeniyetmə Elgünün mütəmadi olaraq siqaret çəkmək üçün Gəncə Texnologiya Universitetinin yararsız, istifadəsiz qalan yataqxanasının həyətinə gedirmiş. Orada 1, 2, 3 siqaret çəkib sonra evinə gedirmiş. Cavan uşaqlarda olurdu, atası bilməsin, anası bilməsin. 11-də oxuyan uşaqdır da. May ayının 12-sində Elgün yenidən yataqxananın həyətinə gedir. Orada 2 siqaret çəkir və 2 siqaret çəkəndən sonra bir hadisə ilə rastlaşır. Belə ki, Elgün İbrahimov 4 polis əməkdaşı və 2 mülki şəxsi görüb. Polislər mülki şəxsin maşınından polis post patrul maşınına nəsə yükləyirdilər. Elgün də çox yaxında idi və gizlicə telefonla bunları çəkməyə başladı. Gizlicə. Hadisədən sonra məlum olub ki, həmin şəxslər Gəncə şəhər Baş Polis İdarəsinin Cinayət Axtarış İdarəsinin rəisi Ramin Mehdixanlı, onunla birlikdə 3 polis əməkdaşı və narko tacirlər olubdur. Elgün bunları gizlicə videoya çəkərkən Elgünün telefonuna SMS gəlir və telefon səs eləyir. Və SMS gələndə Cinayət Axtarış rəisi polislərə tez çığırır ki, burada kimsə var, tutun onu. Elgün qaçmaq istəyərkən onu tutublar. Yeniyetməni Elgünü tutan kimi elə yerindəcə zərbələr vururlar. Telefonunu əlindən alırlar, zərbələr vururlar. Sonra da Gəncə polis rəisi general Teymur Hacıyevə, Gəncə Baş Polis İdarəsinin rəhbəri, yəni bu əməliyyat rəisi öz rəisinə, generala məruz edir ki, və belə bir hadisə oldu, telefon gördük, nə bilim, nə elədiyini ağardı, dedi, o sağ buraxsa da deyər. Srazı yerindəcə qərar qəbul ediblər, üstəlik də bədəninə biraz xəsarətlər yetiriblər və binanın başına qaldırırlar, onu oradan aşağı tulluyurlar. Gəncə o texnologiya binasının ofisi telinin hər nəsə ora binaya qaldırıb oradan tulluyurlar. Uşağın telefonundakı kadrları polislər srazı silib. Hadisə geniş ictimailəşdiyi üçün böyük rezonans doğurdu. Buna görə də hadisəni araşdırılması üçün qrup yaradıldı. Qrupa Baş Prokurorluq, DTX və Daxili İşlər Nazirliyi müstəntiqləri cəlb olundu. Uşağın telefonu ekspertizaya göndərildi və silinən mesajların hamısı geri qaytarıldı. Videolar, mesajlar hamısı geri qaytarıldı. Sonradan məlum oldu ki, uşaq ərazidə belə bir çəkiliş çəkibmiş. Ekspertiza cinayəti müəyyən etsə də hadisənin üstünü örtbasdır eləməyə çalışırlar. Bu hadisənin polislər tərəfindən törədilməsinin daha bir bariz nümunəsi nədir deyirəm sizə. Bu qədər qazilər dünyasını dəyişib. Bu qədər gənclər edib. Bizdə və görmüsünüzmü ki, yas yerində, dəfn mərasimində ən çox polislər olsun? Belə bir şey görmüsünüz? Ancaq polislə bağlı hadisədə polislər çox olubdur. Və dəfn mərasimində, eləcə də yas mərasimində polislər, çox saylı polislər olubdur. Bunu onun ilə əlaqələndirirlər. Mən indi mənim yuxarıdan aldığım məlumat, lap yuxarıdan aldığım məlumat budur. Amma ətrafda da belə əlaqələndirirlər ki, mütləq polisin oğlu ya polis.